Salam. Bugün bəlkə də hər birimizi düşündürən bir sualın dərinliklərinə enirik. Taleyimiz, yəni kim olacağımız, həqiqətən də genlərimizdə yazılıbmı? Yəni sizin şəxsiyyətiniz, zəkanız, uğurlarınız, bütün bunlar siz doğulmazdan əvvəl DNT-nizdə proqramlaşdırılıb. Məhz bu sual. Biz sizin üçün bir bioloqla aparılan çox maraqlı söhbət araşdırdıq. Məqsədimiz odur ki, təbiət, yəni genlər və tərbiyə, yəni mühit arasındakı o mürəkkəb əlaqanı anlayaq. Tamamilə doğru və bu sadəcə gözlərin anana oxşuyur söhbətindən daha dərindir. Biz elmə baxacağıq. Boy kimi fiziki xüsusiyyətlərdən tutmuş, intellekt kimi kompleks məsələlərə qədər. Ən əsası da, yəqin ki, genetik meyilliliklə alın yazısı arasındakı fərqi anlamaq. Bəli, çünki bu fərqi anlamamaq bugün çox ciddi yanlış nəticələrə gətirib çıxara bilər. Gəlin, elə hamıya tanış bir şeydən başlayaq. Övladında özünü görmək. Bu mənə çox tanışdır. Məsələn, mənim oğlum inadkarlığı ilə eyni ilə mən oxşuyur. Aha. Amma qızın tam fərqlidir. Anası kimi daha sakindir, daha diplomatikdir. Hər gün onlara baxıb düşünürəm ki, bunun nə qədəri genetikadır, nə qədəri bizim evdə gördükləri, yəni tərbiyədir. Bax bu əsas sualdır. Mənbədəki bioloq da deyir ki, bunun iki səbəbi var. Birincisi, biraz psixoloji məqamdır. Biz onlarda özümüzü görmək istəyirik. Bu bir növ təsdiq qərəzliyidir. Yəni, özümüzə bənzər bir hərəkət axtarırıq. Düzdür, amma ikinci və daha güclü səbəb əlbəttə ki, genetikadır. Problem ondadır ki, uşaq valideyni ilə bir evdə böyüyəndə bu iki amili ayırmaq demək olar ki, qeyri-mümkündür. Bəs elm bunu necə ayırt edir? Yəqin bunun üçün xüsusi yollar var. Əlbəttə, klassik metod ayrı-ayrı ailələrdə böyüyən eyni yumurta əkizlərini araşdırmaqdır. Genləri 100% eynidir, amma mühit fərqli. Aha, başa düşdüm. Və mənbədə istinad edilən IQ ilə bağlı uzunmüddətli araşdırmada məhz belə tədqiqatlara əsaslanır. Nəticələr isə, necə deyim, çox təəccüblüdür. Bir dəqiqə, bu çox maraqlıdır. Mənbədə deyilir ki, IQ-nun irsiliyi, yəni genlərlə ötürülməsi təxminən 80%-dir. Bəli, bu rəqəm çox yüksəkdir. Yəni, siz deyirsiniz ki, bizim övladlarımızı ən yaxşı məktəblərə göndərməyimiz, bütün bu səylərimiz, onlar 20 yaşına çatanda demək olar ki, əhəmiyyətini itirir. Bu, biraz şok edici səslənir. Bu reaksiyanı tam başa düşürəm. Gəlin aydınlaşdıraq. Tədqiqat göstərir ki, IQ eyni ilə boy kimi çox yüksək irsiliyə malikdir. Korrelyasiya əmsalı təxminən 0,8-dir. Bu, statistikada çox güclü bir əlaqə deməkdir. Bəli. Erkən yaşlarda, deyək ki, 10-15 yaşa qədər, mühitin, yəni tərbiyənin rolu çox böyükdür, genlər qədər. Amma insan yetkinləşdikcə, 20 yaşdan sonra mühitin təsiri azalır və insanlar daha çox öz genetik potensiallarına doğru sürüşürlər. Yəni, yetkinlikdə IQ fərqliliklərinin 80%-ni genlər izah edir. Məhz belə. Amma bu ən vacib məqamdır. Bu statistika bir fərdin taleyini proqnozlaşdırmır. Yəni, bu, mənim uşağım haqqında konkret bir şey demir. Qətiyyən, bu, böyük bir populyasiyada fərqliliklərin səbəbini izah edir. İkincisi, genlər potensialı müəyyən edir, amma bu potensialın reallaşması üçün mühit mütləqdir. Deməli, bir uşağın yüksək IQ potensialı olsa belə, əgər o dəstəkləyici mühitdə böyüməsə, o potensial heç vaxt üzə çıxmayacaq. Tamamilə doğru. Valideynin vəzifəsi alın yazısını dəyişmək deyil. Vəzifə o genetik potensialın tam reallaşması üçün ən yaxşı şəraiti yaratmaqdır. Yaxşı, bu daha məntiqli səslənir. Deməli, mühit önəmlidir. Bəs cəmiyyət səviyyəsində mühitin təsiri necədir? Mənbədə Flynn effekti deyilən bir şeydən danışılır. Bəli, bu mühitin gücünü göstərən fantastik bir nümunədir. Flynn effekti göstərir ki, 20-ci əsr boyunca hər 10 ildə insanların orta IQ nəticələri təxminən 5 bal artıb. Yəni biz babalarımızdan daha ağıllıyıq? Xeyr, bu o demək deyil. Sadəcə yaşadığımız dünya, təhsil, texnologiya bizi bu cür testləri həll etməyə daha yaxşı hazırlayır. Eyni şeyi boy artımında da görürük. Daha yaxşı qidalanma, daha yaxşı səhiyyə. Orta boyu artırıb. Düzdür. Amma vacib məqam budur. Bu artan orta göstərici daxilində insanların bir-birinə nəzərən mövqeyi, yəni kimin hələ də daha hündür, kimin IQ-sunun daha yüksək olması
əsasən genetik fərqliliklərlə bağlı qalır. Mən həmişə elə bilirdim ki, alimlər bir gün dahilik genini tapacaqlar. Amma belə çıxır ki, tək bir gen heç vaxt həlledici ola bilməz. Qətiyyən. Baxın, bu məsələnin ən fundamental nöqtəsidir. Boy, IQ kimi xüsusiyyətlər poligenikdir, yəni çoxgenli. Çoxgenli. Bəli, mənbədəki bioloq çox gözəl bir bənzətmə işlədir. Təsəvvür edin ki, qarşınızda 20.000 düyməsi olan bir səs ekvalizeri var. 20.000. Bəli, hər bir genimiz bu düymələrdən biridir. Təbiət sizin boynunuzu və ya IQ-nuzu müəyyən etmək üçün bu düymələrin deyək ki 10.000-ini biraz yuxarı, biraz aşağı hərəkət etdirir. Hər düymənin təsiri cüzidir, amma 10.000 düymənin birgə təsiri yekun nəticəni yaradır. Deməli, tək bir IQ geni axtarmaq mənasızdır. Tamamilə. Bu, nəhəng bir simfoniyada sadəcə bir skripkanın səsini axtarmaq kimidir. 10.000 gen. Bu ağlasığlaz bir mürəkkəblikdir. Bəs bizi genetik olaraq nə fərqləndirir? Genomumuz nə qədər böyükdür? Gəlin bunu da bir bənzətmə ilə izah edək. İnsan genomu, yəni DNT-miz 6 milyard hərfdən ibarət bir kitabdır. 6 milyard. Tolstoyun Hərb və Sülh romanında cəmi 2-3 milyon hərf var. Yəni sizin Gelati kitabınız Hərb və Sülhdən 2000 dəfə böyükdür. İnanılmazdır. İndi ən maraqlısı gəlir. İstənilən iki insan, məsələn siz və mən, bu 6 milyard hərflik kitabın 99,9%-ində eyniyik. Cəmi 0,1% fərqimiz var. Bu çox az səslənir. Rəqəm kiçikdir, amma nəticəsi böyükdür. Çünki 6 milyardın 0,1%-i 6 milyon deməkdir. Deməli, bizim aramızda 6 milyon hərf səhvi var. Məhz o 6 milyon fərq bizim bütün müxtəlifliyimizi yaradır. Göz rəngimizdən tutmuş xəstəliklərə meylliliyimizə qədər. Və bu həm də bacı-qardaşların niyə bir-birindən dağlar qədər fərqli ola bildiyini izah edir. Necə yəni? Axı onlar eyni mənbədən gələrlər. Təsəvvür edin, hər valideyn övladına öz genlərinin təsadüfi bir qarışığını ötürür. Proses tamamilə təsadüfidir. Ona görə siz ananızdan genlərinizin tam 50%-ni alsanız da, bu o demək deyil ki, nənə-babalarınızın hər birindən tam 25% almısınız. Aha, başa düşdüm. Qarışıq fərqli ola bilər. Bəli. Ola bilər ki, siz ana tərəfdən babanızın genetik mirasının 90%-ni, nənənizin isə cəmi 10%-ni almısınız. Kombinasiyaların sayı astronomikdir. Bu həm də o, mən Çingiz xanın nəslinəm iddiasının bioloji olaraq niyə çox da məna kəsb etmədiyini göstərir. Yaxşı, bu qədər mürəkkəb bir sistemdən danışırıqsa, onda bugün hər yerdə reklamını gördüyümüz o genetik testlər, onlar nə dərəcədə etibarlıdır? Mənə bir tüpürcək nümunəsi ilə övladımın gələcəkdə idmançı olub olmayacağını deyə bilərlər. Bu çox vacib və praktik bir sualdır. Mənbədəki mütəxəssis bu barədə çox qətidir. Bu testlərin cavabları qətiyyət deyil, ehtimaldır. Statistika, proqnoz deyil. Yəni konkret cavab vermir. Xeyr, götürək idmanı. İdman istedadı minlərlə genin və saysız-hesabsız mühit amilinin məhsuludur. O test sadəcə sizin gen variantlarınızın yüksək səviyyəli idmançılarda orta statistik insandan biraz daha çox rast gəlindiyini göstərə bilər. Bu, uşağınız çempion olacaq demək deyil. Qətiyyən. Bu, sadəcə profiliniz çempionların orta statistik profilinə bir qədər daha çox bənzəyir deməkdir. Fərq çox böyükdür. Bəs xəstəliklər, bu daha ciddi məsələdir. Test sizə deyə bilər ki, müəyyən xərçəngə tutulma riskiniz orta göstəriciden 10 dəfə çoxdur. Bu insanı dəhşətə gətirər. Sözsüz ki, qorxulu səslənir. Amma gəlin rəqəmlərin arxasına baxaq. Mütləq və nisbi riski anlamaq həyati əhəmiyyət daşıyır. Deyək ki, o xəstəliyin orta riski milyonda 10-dur. Çox kiçik bir rəqəmdir. Bəli. Sizin riskiniz 10 dəfə artıqdırsa, yeni riskiniz milyonda 100 olur. Risk artıb, amma mütləq mənada sizin o xəstəliyə tutulma ehtimalınız hələ də cüzidir. 99,9%. Deməli, statistik ortalama fərdi taliyə bərabər deyil. Əsla. Mənbədə alim Steven J. Gould'un hekayəsi buna möhtəşəm bir nümunədir. Ona nadir bir xərçəng diaqnozu qoyulur və deyirlər ki, bu xəstələrin orta ömür müddəti 5 aydır. Dəhşət. Amma o başa düşür ki, orta göstərici sadəcə bir statistikadır və o daha 30 il yaşayır. Bu göstərir ki, statistika fərdi hekayə deyil. Yaxşı. Deməli, əksər hallar üçün genetika bizə sadəcə ehtimallar verir. Bəs heç elə hal varmı ki, genetika bir mənalı şəkildə hə və ya yox desin?
Bəli, var. Bunlar monogen, yəni təkgenli xəstəliklər adlanır. Məsələn, kistik fibroz. Burada xəstəliyə səbəb cəmi bir ədəd zədəli gendir. Minlərlə gen yox, sadəcə bir gen. Məs. Mənbədəki təyyarə bənzətməsi bunu əla izah edir. Boeing 747 kimi mürəkkəb bir sistemi sıradan çıxarmaq üçün sadəcə əsas yanacaq naqilini kəsmək kifayətdir. Eyni ilə bir vacib genin zədələnməsi bütün sistemi poza bilər. Amma bir naqili dəyişməklə köhnə təyyarəni yeni Boeing'e çevirə bilməzsən. Dəqiq, təkmilləşdirmək daha çətindir, nəinki pozmaq. Bu həm də yaxın qohum evliliklərinin təhlükəsini izah edir, elə deyilmi? Tamamilə. Hər birimiz potensial zədəli genlərin bir nüsxəsini daşıyırıq. Amma adətən digər valideyndən sağlam, yəni ehtiyat nüsxə alırıq. Yaxın qohumların ovladlarında hər iki valideyndən də eyni zədəli genin ötürülməsi və uşağın ehtiyat nüsxəsiz qalması riski kəskin artır. Başa düşdüm. Beləliklə bütün bu məlumatları ümumiləşdirsək, sizin üçün, yəni dinləyicimiz üçün bunun mənası nədir? Mən belə başa düşürəm ki, genlərimiz bizə bir senari yox, daha çox bir sıra imkanlar təqdim edir. Düzdür. Bəzi qapıları açır, bəzilərini bağlayır. Amma otaqların içində necə hərəkət edəcəyimiz bizim və mühitimizin öhdəsindədir. Bir valideyn olaraq da bəlkə də ən yaxşı şey uşağa öz yolunu tapması üçün dəstəkləyici bir mühit yaratmaqdır. Dəqiq. Genlər sizə kartları paylayır, amma oyunu siz oynayırsınız və sizi biraz da düşünməyə vadar edəcək son bir fikir var. Söhbətdə genetik kodumuzun zamanla səhvləri necə topladığına toxunulur. Mutasiyalardan gedir söhbət. Bəli. Hər dəfə orqanizmin bir hüceyrə bölünəndə təxminən 100 yeni hərf səhvi, yəni mutasiya yaranır. Onların əksəriyyəti zərərsizdir. Amma bu səhvlər ömür boyu yığılır. Yaş artdıqca xərçəng riskinin artmasının səbəbi də budur. Məhz bu. Nə qədər çox hüceyrə bölünməsi baş verirsə, kritik bir genə səhv hərf düşmə ehtimalı o qədər artır. Bu isə bizi daha fundamental bir suala gətirir. Əgər həyatın özü genetik səhvlərin qaçılmaz yığılması prosesidirsə, o zaman qocalma dediyimiz şey sadəcə bioloji sistemimizin tədricən öz orijinalının daha az mükəmməl bir nüsxəsinə çevrilməsinin qaçılmaz nəticəsi deyilmi?